üzerine işlemek olmaz dedi. 21 gün yatmalısın. Malicenin 15. günü Vakıf Həkimə istediği pul məbləğini verə bilmədim. İmkanım olmadı. Həmin gün xəstəxanadan çıxarıldım. Kanalımıza Gəncə şəhər sakini Cənnət Həsənova müraciət edərək deyir ki, o müxtəlif xəstəliklərdən əziyyət çəkir və buna baxmayaraq yenə də dolanmaq üçün mənzil kommunal kombinat müəssisəsində dalandar işləyir. O bundan öncə 1-ci vitsi prezident Mehriban Əliyevəyə xəstəlikləri ilə bağlı müraciət edib və onun pensiyaya çıxmasına köməklik göstərilməsini istəyib. Lakin daha sonra pensiya başqa şəxsə təyin edilib. Şikayetçi 1-ci vitsi prezident Mehriban Əliyevəyə yenidən müraciət edərək onun xəstəliklərinin müalicəsini və pensiyasının təyin edilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin öz dilindən eşidək. Həsənova Cənnət Niyaz qızım, 1965-ci ildə anadan olmuşam. Xəstəyəm. Beynimdə və boynumda hər iki frontal payın dərin ağı maddəsində millimetrli ölçülü bir neçə ədəd bronsik, 12 fular, hibritiniz bronsik, bilgotik ocaqlar qeyd edilir. Sol çiğnimdə, ürəyimin üstündə 4 milli gereja var. Sol qolumda maya yığılıb, kist var. Tək qadınam, heç yerdən, heç kimdən köməyim yoxdur. Yataqxana şəraitində yaşayıram, heç bir şəraitim yoxdur. Bu xəstəliklərimlə bağlı 1-ci vitse prezidentimiz Mehriban xanım Əliyevadan mənim müalicəm üçün, pensiyaya çıxmağım üçün mənə köməklik göstərməsini xahiş etdim. Ancaq bu pensiya mənə yox, başqa şəxsə kəsildi. Məni səhiyyə idarəsinə dəvət edib Bakı şəhəri Respublikanska klinik xəstəxanaya göndərdilər. Həmin xəstəxanadan bir həftə yatıb müalicə olunduqdan sonra bulletinimi açıq verib Gəncə şəhərinə göndərdilər. Gəncə şəhəri 2 nümrəli poliklinikadan məni yenidən Gəncə şəhəri 2 nümrəli şəhər xəstəxanasına göndərdilər. 2 nümrəli şəhər xəstəxanasının nevroloji şöbəsinin müdürü Vaqif həkim əvvəlcə mənə bildirdi ki, bu xəstəliklərlə necə işləyirsən, sənə işləmək olmaz dedi. 21 gün yatmalısan. Malicənin 15-ci günü Vaqif həkimə istədiyi pul məbləğini verə bilmədim. İmkanım olmadı. Həmin gün xəstəxanadan çıxarıldım. Məni yenidən 2 nümrəli poliklinikadan Bakı şəhəri Respublikanski xəstəxanaya göndərdilər. Həmin xəstəxanada yenidən bir həftə yatıb müalicə olduqdan sonra bulletini açıq verib Gəncə şəhərinə göndərdilər. Gəncə şəhəri 2 nümrəli poliklinikadan aprel ayının 11-dən iyul ayının 16-sına kimi bulletin verildi. İmkanım olmadı, pulum olmadı. Aprel ayının 11-dən iyul ayının 16-sına olan bulletinim 20 gün yazıldı. İyul ayının 16-sında məni işə çıxartdılar. Mənzil kommunal idarəsində xadimə işləyirəm. İşləməsəm dolana bilmərəm. Özüm özümə baxıram. Zorla işləyirəm. Sürünə-sürünə, yıxla-yıxla işləyirəm. Xəstələşlərim imkan vermir. Təzyiqim 210-a kimi, 210-215-ə qədər qalxır. Ürək döyüntüm 110-115-ə kimi, 115 olur. Xəstələşlərim imkan vermir. Mən iyul ayının 16-sında işə çıxarıldım. İyul ayının axırında Mənzil Kommunal İdarəsinə çağırıldım. Bulletini arxasına bu sözləri yazıb özümə qaytardılar. O xəbərdarlıq, bu xəstəlik vərəqi artıq mövcuddur. Ay yarım mənə bulletinim üzrə ödəniş olunmadı. Məni iki dəfə Bakı şəhərinə göndərdilər ki, problem Bakı şəhərindədir. Bakı şəhərindən mənə bildirdilər ki, bizdə heç bir problem yoxdur. Mənzil Kommunal İdarəsinin baş müsahibi Müsəl müəllimə müraciət edəndə Müsəl müəllim mənə bildirdi, get hara kimə istəyirsən şikayət et dedi. Onsuz da bu xəstəlik kağızı artıq istifadə olunubdur. Get hara, ürəyin hara istəyir şikayət et dedilər. Hara şikayət edirəmsə, kimə şikayət edirəmsə heç bir nəticəsi, heç bir xeyri yoxdur. Birinci vitse prezidentimiz Mehriban xanım Əliyevəyə dəfələrlə telegram vurmuşam, müraciət eləmişəm. Cənab prezidentimizə məktub göndərmişəm. Abi Osman'a məktub göndərmişəm. Heç bir xeyri, heç bir nəticəsi yoxdur. Müraciət edəndə mənə bildirirlər, get ürəyin hara istəyir şikayət et deyirlər. Mənə heç bir köməklik göstərilmir. Mənim dərmanlarımı ala bilmirəm. Səhiyyə nazirindən heç bir köməklik, heç bir köməklik mənə göstərilmir. Üzümü tuturan birinci vitse prezidentimiz Mehriban xanım Əliyevəyə, cənab prezidentimizə xahiş edirəm. Hörmətli birinci vitse prezidentimiz xahiş edirəm. Mənə köməklik göstərək, mənim bu xəstəlik kağızlarımın tam ciddi araşdırılmasında, ciddi nəzarətə götürüb, ciddi araşdırılmasında mənə köməklik göstərməyinizi xahiş edirəm.